Zaqatal rayon polis şöbəsinin əməkdaşları tərəfindən qanunsuz küçə ticarətini qarşısında alınması məqsədilə şəhər ərazisində profilaktik tədbir keçirilib. Tədbirlər zamanı xüsusilə şəkillərdə piyadaların hərəkətini çətinləşdirən, şəhərin estetik gözəlliyinə xələl gətirən və küçələrdə natəmizlik yaradaraq Pəraçəndə ticarətlə məşğul olan satıcılar aşkarlandı. Polisiya əməkdaşları həmin şəxslərlə müalifləndirici söhbətlər aparıb və pandemiya dövründə qida məhsullarının antisanitar şəraitdə satılmasının yol verilməz olduğunu izah ediblər. Reys zamanı qanunsuz köçə ticarəti ilə məşğul olan 20-yə yaxın şəxs barəsində inzibati xətalar mərzəlləsinin 454-cü qanunsuz köçə ticarəti, yəni müvafiq icra işmət orqanı tərəfindən müəyyən edilməmiş yerlərdə malların satılması və ya işlərin görülməsi maddəsi ilə protokol tərtib olunub.